Niyə belə davran? Çağızdan qorxurlar ha. Gəl, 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 götür, götür onları. Yaras! Yaras! Biz jurnalistiyiz, jurnalistiyiz. Get lost. Ara. Ay keçmək istəyirsən? Yoldan qırağa, keçin yoldan qırağa. Yoldan qırağa. Daxil İşlər Nazirliyi qarşısında polis zorakılığına yox aksiyası keçirildi. Təşkilatçısı Nərmin Şahmarzadə və digər bir neçə iştirakçı saxlanılıb. Daxil İşlər Nazirliyi qarşısında polis zorakılığına qarşı etiraz aksiyası keçirilib. Təşkilatçı Nərmin Şahmarzadə və bir neçə digər iştirakçı saxlanılıb. Avtobusla naməlum istiqamətə aparıldı.
Thank you.